Azərbaycan Tekvando Federasiyası inkişaf etmiş qabaqcıl bir federasiyalarından biridir. Son zamanlar Azərbaycan tekvandoçuları beynəlxalq arenalarda böyük uğur əldə etmişdilər. Azərbaycan tekvandosunun beynəlxalq reytingi çox yüksəkdir. Azərbaycan Tekvando Federasiyası yarış və tədbirlərin keçirilməsi üzrə yüksək təşkilatçılıq qabiliyyəti ilə seçilir. Azərbaycan Tekvando Federasiyasının rəhbərliyinin dəstəyi ilə bir çox mötəbər turnirlər Azərbaycanda keçirilmişdir. 2004-cü ildə Afina Olimpiya oyunlarına Avropa lisenziyası Azərbaycanda keçirilmişdir. Federasiya üçün tikilən bina öz maddi və texniki bazasına görə dünyada analoqu yoxdur. Federasiyasının binasının açılışında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Dünya Taekwondo Federasiyasının prezidenti iştirak etmişdir. Salam, hörmətli tamaşaçılar. Biz hal-hazırda Azərbaycan Taekwondo Federasiyasının binasındayıq. Gördüyünüz bu kuboklar Azərbaycan taekwondoçuların beynəlxalq arenada əldə etdikləri qənimətdir. 2012-ci ildən mən Taekwondo Federasiyasına vitse-prezident təyin olundan sonra federasiyamızda görülən işlər və qazandığımız nailiyyətlər, yəni bunlar göz qabağındadır. Biz 2013-cü ildə yeni komandanın yeniləşdirilməsi və yeni komandaya yeni idmançıların cəlb olunması və gənclər komandası tərkibi təşkil olunması və yeni yetmələri komandaya ilk olaraq 2013-cü ilə başladıq biz. 2013-cü ilin sonunda biz dekabrdə Respublika çempionatı keçirdik və 2013, 2014, 2015, 2016 və 17-ci ildə belə deyək, biz bu illəri başa vurduq. Bu illər ərzində bizim qazandığımız nailiyyətlər göz qabağındadır. Bizim komandamız böyüklər arasında 2001-ci ildə mən dünya çempionundan sonra uzun illər idi bizdə dünya çempionu olmurdu. 2015-ci ildə Radir Kisayevin Rusiyada keçirilən dünya çempionatında qızıl medal qazanması bizim idmançılarımıza doğrudan da bir belə deyək, bir ruh gətirdi, bir belə deyək, onlara özlərinə bir inam gəldi və 2015-ci ildə ölkəmizdə keçirilən Bakı 2015 Avropa oyunlarında bizim komandamız yüksək nailiyyətlər qazandılar. Doğrudan həqiqətən də gözlədiyimizdən də artıq bizim idmançılarımız orada uğurla döyüşdülər, yüksək nəticələr qazandılar və orada biz belə deyək, həm bayrağımızı qaldırdılar, himnimizi səsləndirdilər və evimizdə keçirilən yarışda bütün azarkeşləri sevindirdilər və bu nailiyyətləri qazandılar. Və ondan sonra bizi 2016-cı ildə ən çətin yarışı olan Olimpiya oyunları gözləyirdi. Bəli, biz orada 4 idmançı ilə təmsil olduq. Bizim məlum olduğu kimi biz 3 Olimpiya oyunlarında iştirak etmişdik. Sadəcə olaraq medal qazana bilməmişdik. Çox şükürlər olsun, 2016-cı il Rio'da keçirilən Olimpiya oyunlarında bizim taekwondo komandası 4 idmançı ilə təmsil olduq. Orada biz bir qızıl, 2 bürünc medal qazandıq. Bu da həm bizim federasiyamız üçün, həm bizim ölkəmiz üçün doğrudan da böyük bir uğur oldu və sevindirici hal oldu ki, bizim idmançılarımız həm qızıl medal da qazandılar, tək bir medalla yox və ondan sonra həm bürünc, həm bürünclər də qazandılar. Ondan sonra bizi başda keçirilən İslam həmrəyliyi oyunları gözləyirdi 2017-ci ildə. Biz də bu il komandamız doğrudan da belə gözlədiyimiz kimi bu uğurları qazanmış bir komanda kimi yüksək hazırlıqlar keçdilər və bu yarışda da komandamız bizi sevindirdilər və burada bizi belə deyək, layiqincə təmsil etdilər. Necə Avropa oyunlarında bizi uğurlarına sevindirmişdilərsə də yenə də bizi sevindirdilər, yüksək nailiyyətlər qazandılar. Yenə də belə deyək, komandamız uğur qazandılar və ondan başqa bizim bu illər ərzində komandamız 2 dəfə Dünya Kubokunun sahibi olublar. Dünya Kubokunun qalibi oldular. Birinci dəfə Meksikada komandamız Dünya Kubokunun qalibi oldu və onun ikinci dəfə Bakıda təşkil olunmuş Dünya Kubokunda yenə komandamız böyüklərdən ibarət milli komandamız ikinci dəfə dalbadal Dünya Kubokunu qazandılar. Bu da bizim komanda üçün böyük bir uğurdur. Komandamızın tək fərdi idmanda fərdi nəticələri yox, komanda olaraq da nəticə verərək öz adlarını belə deyək, o siyahıya komanda kimi də nəticə olaraq siyahıya yazdırdılar. Əlbəttə və 2017-ci ildə bu il Radik 2015-də dünya çempionu olmuşdu. Bu il isə 2017-ci ildə Milad da yenə bizi dünya çempionatına qalib oldu, bizi sevindirdi və gənc idmançımız Məhəmməd Məmmədov da böyüklər arasında dünya üçüncüsü oldu. Bu da bizim komanda üçün böyük uğurdu. Bizim belə deyək, adicil olaraq
dünya çempionatlarında 2 dəfə ardıcı qızıl medal qazanmamız bizim federasiyamızın uğurudur. Bizim məşqçilərimizin çəkdiyi əziyyətlərdir, idmançılarımızın çəkdiyi əziyyətlərin nəticəsidir ki, bəli, ardıcıl komandamız bugünkü gün belə deyək ki, 2 dünya çempionatında dalbada qızıl medal qazandıq. Və bu uğurların başında dayanan bizim federasiyamızın prezidentidir, Kemalettin Heydarovdur. Cənab Kemalettin Heydarov biz təkvanistlərə yaratdığı bu şərait nəticəsindədir ki, biz vaxt-vaxtına məşqlərimizi, təlim məşqlərimizi edirik və yarışlarda iştirak edirik. İdmanslarımızın heç bir çətinliyi, problemi, əgər bir hansı bir xırda problemlər olarsa, bunları ortadan qaldırmağa çalışırıq ki, bizim idmanslarımız yarışlara həvəslə məşq etsinlər, heç bir çətinliyə problemləri olmasın. Əlbəttə, bu günləri Azərbaycan idmanına ayrılan diqqət və qayğı da göz qabağındadır. O diqqət qayğıdan bizim federasiyada yan keçmir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Milli Olimpiya Komitəsinin vitse prezidenti bizim idmançılara da daimi diqqət və qayğısını göstərmişdir. Bütün Azərbaycan idmanına göstərdiyi kimi. Ona tövsiyə olaraq bu il bizim idmançılarımızdan 2 dənəsinə həm məşqçi, həm idmançımıza evlə təmin etməsi bu il bizim ölkə prezidentimiz bizim federasiya 2 dənə mənzillə təmin etmişdir. Biri Milad idmançı kimi Milad Beygiyə və məşqçi kimi də məşqçisi Rəşad Əhmətova evlə təmin etmişdir. Bu da bizi sevindirir ki, bəli, bizim federasiyanı hər zaman ölkə başçısı diqqətində, nəzərində saxlayır və öz diqqət qayğısını görürük. Biz də idman işçisi kimi, idman federasiyada bir rəhbər vəzifədə çalışan işçi kimi hər zaman çalışırıq, əlimizdən gələn edirik ki, bizim idmançılarımız daimi uğurlar qazansınlar və bizə göstərilən diqqət və qayğının etimadını bizdə doğurduq. Bizim bugünkü gün taekwondonu, Azərbaycanda taekwondonun inkişafı üçün həm klublarımız, həm biz federasiya olaraq çalışırıq ki, belə ildə klublar arası yarışlar, zona yarışları və ən belə deyək də zallarda yoldaşlıq görüşlərinin keçirilməsinə bizim belə deyək federasiyalar şərait yaradırıq ki nə qədər klublarda öz aralarında yoldaşlıq görüşü keçirilərsə, idmançılar orada döyüşərsə, bunlar təcrübə qazanıb gələcəkdə milli komandaya düşəndə o belə deyək düşməsi üçün orada təcrübə toplayırlar. Biz federasiya olaraq respublika çempionatı və zona yarışlarını keçiririk və klublarımız yoldaşlıq görüşləri davamlı olaraq keçirirlər. Biz də onlara əlimizdən gələn dəstəyi göstəririk ki, hər zaman bu yarışları keçirsinlər ki, idmançılar davamlı olaraq döyüşsünlər, təcrübələrini artırsınlar ki, milli komandaya düşməsi üçün orada topladıqları təcrübələrlə təcrübə qazansınlar ki, milli komandaya cəlb olunsunlar. Alxas Məmmədov, İmran Əsədov, Şəffaflıq TV.